Bu dəfə Novruzun ən sevilən şirniyyatı. Bayrama hazırlaşanlar, efirimizi qaçırmayın. Çünki menyumuzda usta əlindən ləzzətli bayram paxlavası var. Peşəkar ustadan doğru bildiyimiz yanlışlar. Dəmir yaxşı yoğurularkən pişmədə əmrin açılmaları əmələ gəlmir. Novruza bizimlə hazırlaşın. Dost küpsü hazırlayacağım. Birazdan ARB-də. Bayrama xoş əhval ruhiyə ilə hazırlaşmağı da unutmayın. Xüsusi sponsor uzman ginekoloq Emin Haqverdiyev. Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilər. Yeni bir həftə sonu nahara doğru efirdədir. İnanıram ki, artıq hər biriniz bayram hazırlıqlarına başlamışsınız. Bayram təmizliyi, bayram süfrəsində nə hazırlayım, Novruz şirniyyatları hazırlayım deyirsiniz. Ancaq necə hazırlayım, bizə bunu öyrədən, daha işinin ustası kimlərdir, necə öyrənmək lazımdır, bunları düşünürsünüzsə, biz bugünkü efirimizi sırf sizin suallarınıza cavab tapmaq üçün dolu-dolu bir belə deyim, proqram hazırladıq. Efirimiz tək mən yox. Bugünkü efirimizdə mənim qonağım var. Rəmzəoğlu Şirniyyat Evinin baş ustası İskəndərov Elnur bəy bugün bizlədir. Xoş gəlmişsiniz Elnur bəy. Çox sağ olun. Bugün mən istədim ki, sırf paxlavanı necə hazırlamaq lazımdır, xüsusi qaydalarını, ən incə məqamlarını bizə bu işin ən yaxşı biləni izah eləsin. Bugünkü efirdə elə mən də Elnur bəydən öyrənəcəm əlbəttə ki. Və onunla paralel istəyirəm mən də sizə süfrənizi bəzəyəcək digər bir təm hazırlayım. Soyuq qəlyanaltı Novruz süfrələrində hazırlaya biləcəyiniz bir cənub zonasına məxsus qoz köküsü hazırlayacağım. Qoz köküsünü yəqin ki, çoxlarınız sevirsiniz. Bəlkə də hazırlamamışsınız, nə vaxtsa başqa bir yerdə dadmışsınız. Hazırlamaq ağlınıza gəlmir, fikirləşmişsiniz ki, yox, mən evdən hazırlayayım, necə hazırlayayım, dəqiq bunu necə hazırlamaq lazımdır. Çünki internetdə fərqli üsullarla reseptləri mövcuddur. Ancaq bugün sırf sizə orijinal cənub zonasında necə hazırlanır, orijinal reseptini, bugün mən də sizə qoz köküsünün reseptini verəcəm. Əlbəttə ki, bütün bunlarla paralel biz burada Azərbaycan Milli Mətbəxinin ən çətin şirniyyatlarından deyərdim, mənə görə ən çətin. Çünki paxlava elə bir şirniyyatdır ki, ya gözəl etməlisən, ya da ki, etməməlisən deyə fikirləşirəm. Düzdür, sınaqdan keçirə-keçirə hər birimiz öyrənirik əlbəttə ki, ancaq o gözəlliyi çox gözəl şəkildə bacaran bizdə satış nöqtələri var. Onlardan da biri Rəmzəoğlu Şirniyyat Evidir. Və Rəmzəoğlu Şirniyyat Evinin də elə baş ustası bugün bizə Şirniyyat Evində özlərinin çox gözəl, parıltılı, səliqəli olan paxlavalarını bugün bizim üçün nahara doğru efirində hazırlayacaq. Xoş gəlmişsiniz bir daha. Təşəkkür edirik ki, dəvətimizi qəbul etdiniz. Bugün çox xanımlara, necə deyərlər, böyük bir motivasiya vermiş olacaqsınız. Vizual şəkildə burada paxlavanı hazırlayacaq. Əlbəttə ki, mən də sizə kömək eləyəcəm. Və necə hazırlamaq lazımdır, nələrə diqqət eləmək lazımdır, onlara xüsusi məqamları xanımlar üçün burada vurğulayacaq. İlk növbədə gəlin başlayaq paxlavanın xəmirindən. Ümumiyyətcə, nələr lazımdır paxlava üçün? Xanımlar ilk növbədə evdə nələri hazır etməlidir ki, paxlava hazırlığına başlasın? İlk öncə yarım kilo un, 160 qram kərəyağı, 1 ədəd yumurta, 1 ədəd simetan, 5 qram maya, 5 qram duz, 10 qram şəkər tozu. 10 qram şəkər tozu. Bunlar təxminən bir çay qaşığı edir, düzdür mü? Bəli. Bəzən xanımlarımız evdə tərəzi olmur, ona görə onların, belə deyim, sadə dildə çay qaşığıla da burada göstərdikdə göstərək nə qədər eləyir. Mən bildiyim qədər ilə maya da sırf bir çay qaşığı eləyəcək 10 qram. Yox, 5 qram, daha doğrusu, ən da çox az. Aha, sonra? Məsələn, bunları qarışdıracaq. İçliyimiz də hazırdır. İçliyimizdən nələrdən istifadə etmişik? Sırf qozdan istifadə etmişik. Qoz burada qovrulmuş və yaxud da necə?
qovrulmamış qabıqlı qov. Aha, qabıqlı. Öz dadını qoruyub saxlasın deyək. Ənənəvi dadını qoruyub saxlasın deyək. Biz qabıqlı qovdan istifadə edirik. Düzdür, badamlı paxlavaya nisbətən, fındıqlı paxlavaya nisbətən bişərkən rəngi daha tünd olur. Amma dadı, yəni, çox qəşəng olur. Çox gözəl. Bəs badam, qoz qarışıq olduqda necə olur? Qəşəng olur, yoxsa yox? İstəyə görə hər kəs, yəni kim nə istəyir, onu qata bilər. Sizdə fındıq, elə olur mu xüsusi sifariş ki, məsələn, gəlir ki, qarışıq formada olsun? Xeyr, xüsusi sifariş olunmur, amma ayrıca badamlı olur, qozlu olur, fındıqlı olur. Amma məncə ilə ən gözəli, ənənəvi qozlu hazırlanandır. Bəs qozda siz burada nə qədər şəkər tozu istifadə edirsiniz? 600 qram qoz, 400 qram şəkər tozu qarışdırırıq. Bir tava üçün. Bir tava üçün. Təxmini neçə ədəd paxlava alınır? Kəsməyə görə, yəni 10 santımı, 4 santımı kəsərkən. Mən maksimum paxlavanı kiçik xoşlayıram. Çünki paxlava şərbətli, biraz ağır şeriniyyatdır. Düşünürəm ki, nə qədər kiçik olsa, o qədər dadlı gözəl var. Gəlin, biz başlayıq o zaman xəmirin ilk növbədə hazırlığından. İlk növbədə biz 500 qram un əlavə edəcəyik. Yarım kilo un. Yarım kilo, 18 dənə. Siz yəqin ki, gün ərzində çoxlu paxlava, maksimum rekord neçə list paxlava hazırlamışsınız? Rekord? Olub ki, rekord 100 tepsi olub. 100? 100? Bəzən biz xanımlar birini hazırlaya bilmirik. 100 tepsi. Sifariş çox olduqda, yəni hazırlanır. Bir ədəd yumurta əlavə etdi, yarım kilo ona. 160 qram kərə yağı, yumuşaq şəkildə. 5 qram maya. 5 qram maya. Çay qaşığının yarısı. Yarısı qədər. Vizual şəkildə göstərək ki, çünki bəzən 5 qram duz. O da bir çay qaşığının yarısı qədər. 10 qram şəkər tozu. 10 qram bir dolu çay qaşığı. Qızarmağına görə kömək eləyir. Qızarmaq üçün. Bir ədəd də simitan. Xama istifadə edəcəyik. Burada önəmlidir neçə faizli və s. diqqət olunsun, yoxsa? Önəmli deyil. Önəmli deyil, ancaq istəyə görə kim nə istəyirsə onu istifadə edə bilər. Gəlin, mən sizə burada yer açım, bunları götürün. İndi başlayırıq əllə yoğurma. Əllə yoğuracaq. Remzioğlu'nun paxlavaları o qədər iştah açıcıdır ki, rəngi, ışıltısı, parıltısı, kəsimi o qədər sərgəli olur ki, o tip paxlavaları gördükdə düşünürəm ki, bəzən almaq daha məqsədə uyğundur, çünki çox qəşəng olur. Mən qoz köküsündə 1 kilo soğan istifadə edirəm. 1 kilo soğan, burada gördüyünüz kimi ölçü olaraq deyəcəksiniz 1 kilo soğan əslində azdır, yəni görüntü olaraq. Çünki soğanı ət çəkən maşından keçiririk, daha sonra gözəl bir tənzif vasitəsi ilə, təmiz bir tənzifdə rahat soğanın suyunu sıxırıq və quru hissəsini, quru kütləsini artıq kükü üçün istifadə edəcəyik. Və kənarda eyni ilə 300 qram təxminən qoz var, bol qoz istifadə edəcək. Qozu eyni ilə burada ət çəkən maşından keçiririk, 300 qram qozu əlavə edirik soğana. Daha sonra yarım stəkan duru yağ istifadə edəcək, 2 dolu yemək qaşığı un, duz və istiyot. Bu qədər sadə. Və yumurtanı isə hissəsi əlavə edir. Təxminən 5-6 ədəd yumurtanı əlavə etdikdən sonra o axıcılığı əldə edənə qədər yumurtanı əlavə edirik, qarışdırırıq. Gözəl axıcı bir kütlə alınmalıdır. Ona görə yumurtanızın ölçüsünə görə qərar verə bilərsiniz. Şəhər yumurtalar daha böyük olur, ona diqqət edin sadəcə. Yəni, birbaşa əlavə etməyin, hissəsi əlavə edib yumurtanı sayı ilə əlavə edib qarışdıracaq. Və qoz köküsünü 180 dərəcəlik öncədən qızdırdığımız sobada, rahat şəkildə sobada bişirəcəm. Bu, sizin süfrəyə verə biləcəyiniz elə bayram günü də soyuq qəlyanaltı kimi çox dadlıdır. Və qoz köküsünü deyəcəksiniz ki, məsələn, mən göyərtidə görmüşəm qoz köküsünə əlavə olunur və yaxud da alça turşusu istifadə olunur. Reseplər çoxdur, fərqli formatda, fərqli deformasiya olunmuş reseplər əlbəttə ki, olur. Hər kəs öz damaq dadına görə hazırlayır, paylaşır. Ancaq orijinal resepti bu formadadır. Belə hazırlasanız, əminəm ki, qoz köküsünü sevəcəksiniz. Sevməmək mümkün deyil.
Ona göre mən de istedim paralel şekilde burada vaxt itirmədən qoz köksünün hazırlığına başlayayım. Heç bir şey. Gördüyünüz kimi çok sadə ingredientler bunlardan ibarətdir. Qarışdıracağıq. Alınan kütləni sobaya göndereceğim. Bir keks xəmiri kimi göndereceğim. Sobada rahat rahat pişecek. Sonra isə üzerine artık bəzəmək, qoz əlavə etmək, süfrədə görüntü gözəl olsun deyə fərqli formada süfrəyə vermək artık sizin əlbəttə ki seçiminizdir. Benim için bu arada çok asandı bugün. Hazırlanması çok asandı qoz köksünün. Ben ustaya keçmək istəyirəm. Xəmiri kütlə bir qədər burada paxlava xəmiri bərk olur. Düzdürmü? Onun yoğurulması nə qədər çox yoğursaq o qədər mi yaxşı olar? Yəni elastik olacaq xəmir. Bəli, nə qədər çox yoğurulsa o qədər yaxşı olur. Açılmasında, bişməsində və hətta göstərir özünü. Xəmir yaxşı yoğurularkən pişmədə xəmirin açılmaları əmələ gəlmir kəsimlərdə. Kəsimlərdə. Xəmirin hər bir xəmirin tərkibində qaz olur. O qazı biz yoğurub açmalıyıq. Bayram hazırlığı, bayram təmizliyi, süfrəyə verəcəkləri şirniyyatlar. Bizdə də öz milli şirniyyatlarımız o qədər də sadə deyil. Düzdür, çox dadlıdır. Ancaq həqiqətən zəhmət tələb edən şirniyyatlardır. Aha, xəmir çox bərk alınır birinci. Bu nə qədər yoğrulmalıdır xəmir? Siz bəlkə unluyub burada yoğuraz, yoxsa yox? Burada... Su əlavə edirəm, onun üçün qabı balacadır, mən biraz çətinlik çəkirsiniz. Çətinlik çəkirəm. Bir də əlcəkdə bəlkə olduqda ona ola bilər. Xəmir ümumiyyətən əlcəkdə, mənə ən maraqlı gələn azı, xəmiri əlcəkdə yoğurmaq sizcə doğrudur, yoxsa? Gigiyenik baxımdan doğrudur, ancaq evdə, ev üsulunda, yəni heç kim əlbəttə ki, əlcəkdən istifadə edir. Mən bu arada öz qoz köksünün hazırlanmasına başlayayım. Burada qaşıqla da qarışdıra bilərsiniz. Mən qoz əlavə elədim, çəkilmiş soğana, suyunu süzülmüş. Qaşıqla qarışdıqdan sonra mən də əllə bu kütləni yoğuracağım, sonra hissə-hissə artıq yumurtanı əlavə edəcəm. Bizim milli mətbəxdə o qədər gözəl, dadlı, ancaq çoxlarımızın evdə hazırlamadığımız həm şirniyyatlarımız, həm yeməklərimiz olur ki, onlardan da biri məncə qoz köksüdür. Bu efirdən sonra, efiri izləyirsinizsə, efiri izlədikdən sonra əminəm ki, hazırlayacaksınız. Hətta paxlava formasını da kəsib, elə süfrəyə verin qoz köksünü. Çox bəyənəcəksiniz. Hazırlaya, elə ustayla söhbət edeyim. Mənə bir də maraqlıdır. Bu bayram ərəfəsində sizin şirniyyat evində bu sifarişlər olunduqda, yəni maksimal dediyim, məsələn, paxlava deyirsiniz, 100 ədəd, 100 tepsi belə hazırlayırsınız. Şəkər bura, daha doğrusu, sifariş olunduqdan sonra sizdən reseplər istənilirmi və yaxud da necə olur? Reseplər istənilmir. İstənilmir, yəni, elə bir olmaz, yəni, qayda. Olmaz. Və biz efirdə ancaq sizə Remzoğlu Şirniyyat Evinin paxlava reseptini veririk. Remzoğlu Şirniyyat Evine aiddir. Ən çox paxlava sifariş olunur, yoxsa şəkər bura? Bu bayramda elə hər ikisi sifariş olunur, bəli.
Mən yumurtanı qoz köküsünə bu arada. Qoz köküsünü də unutmayaq bilirəm. Hamınız paxlavaya köklənmisiniz, paxlavanın hazırlığı və s. Mən qoz köküsünü də kənarda hazırlayım. Sizin üçün də bir fikir olsun bayram hazırlığında. Xəmir deyəsən artıq hazırdır. Bəli, xəmirimiz hazırdır. Dinləndirmək üçün bir 5 dəqiqə qalmalıdır burada. Aha. Xanımlar evdə bunu hazırlayarkən üzərinə kulyonka salafanı qoymalıdır. Bəli. Xəmir biraz mayalanır, daha asan açılmaq üçün. 5 dəqiqə kifayətdir. Kündələdikdən sonra necə saxlamalıyıq? Kündələdikdən sonra bəli, biraz da saxlaya bilərlər. Nə qədər çox gözlənilsə, o qədər daha yaxşı olar. Çox dinlənsə, o qədər. Dinlənsə. O daha çox elastiklik verəcək xəmirə. Daha rahat açılır. Daha rahat açılır həm də. Düzdür. Yəni, əgər tez xəmiri hazırlayım, açım, kündələr edim. Burada neçə ədəd kündə edəcəyik biz? Buradan 10 ədəd kündə çıxacaq. Aha. Alt qat və üst qat böyük qatlar olur. Böyük. Digər qatlar isə 8 qatı daha incə olmalıdır, daha incə. Bala, kiçik olmalıdır. Aha, sizin birinci kəsdiyiniz isə üst qat üçündür? Alt qat. Alt qat üçün, bəli. Aha. Ha, görürsünüz kündələr necə kiçikdir və xəmiri istəyirəm yaxından çəkə, görün necə yumuşaqdır. Birinci düşünürdüm ki, daha bərk xəmir olacaq. Çünki yoğurulma prosesində biraz çətin gəlir xəmirin, paxlava xəmirini yoğurmaq. Daha sərt kütlü olur. Ancaq yoğurulduqca xəmirin necə yumuşaq olduğunu görürük. Siz sırf milli mətbəx şirniyyatları üzrə ustasınız, yoxsa sizdə başqa xarici mətbəx şirniyyatları və s. olur necə? Milli mətbəx əsas bizdə paxlavadır. Aha. Digər şirniyyatlar da eləmişik, amma artıq sırf paxlava ilə məşğuluq. Ancaq paxlava. Sizdə satışda türk paxlavası da olur? Bəli, əsas sırf türk paxlavasıdır və milli paxlavadır. Siz türk paxlavasını o zaman hazırlayırsınız? Bəli. Bir gün istəyirəm ki, gələsiniz, sizin evdə türk paxlavasını hazırlayırsınız. Doğrudan. Onda siz o qatı çox qəşən incə açırsınız o türk paxlavasında. Bəli, bəli. Bugünkü efirimizi paxlavaya həsr elədik, bizim paxlavaya yer. Ancaq istəyərdim. Elnur bəyi bir gün çağıraq qonaq, bizim üçün türk paxlavası hazırlasın. Mənə gəl, türk paxlavası çətinliyi yoxsa bizim paxlava? Hər ikisinin özünə görə çətinliyi var. Burada canlı efirdə milli paxlavanı hazırlamaq daha asandır. Asandır. Türk paxlavası nişasta ilə açıldığı üçün, yəni aha, toz, aha, kraxmal, bəli. Bildim. Ona görə efirdə onun xəmirini açmaq çətin olur. Çətin olur. Orada xüsusi sizdə dəzgah var, onu hazırlamaq. Xüsusi mərmərlərin üzərində açılır. Mərmər, ha, daha sürüşkən olmalıdır o zaman. Sürüşkən olmamalıdır, mat olmalıdır. Mat. Xəmir daha asan açılsın deyə. Aa. Türk paxlavası mənə həmişə maraqlı gəlib hazırlanması. Heç vaxt hazırlamamışam. Bəs sizcə hazır bizdə... Mən indi xanımların iç səsi olacağım. Hazır paxlava xəmirləri satırlar. Sizcə ondan hazırlasaq necə qəşəng olar, yoxsa yox? Olmur, yəni məsləhət görmürəm. O dad alınmır da yəqin ki. O dad alınmır, xeyr. Ancaq onlar da yəni arada hazırlamalar. Xəmir açmaq çətindir çünki. O bizdəki yəni... Efekt vermir əlbəttə ki. Yox, o heç indi siz orijinal resepti nə edirsiniz? Orijinal reseplərdir və heç bir... necə deyim... Qatqı maddələri, yəni kimyəvi qatqı maddələri yoxdur. Təbii qatqı maddələrinə istifadə olunur. Sizdə o zaman bu paxlavanın içliyi, yaşıl fıstıq hamısı Türkiyədən gəlir? Bəli, Türkiyədən, Antepdən gəlir. Antepdən, Antep fıstığı deyilən, Antep çox məşhur Antep fıstığı. Antep fıstığı ilə vəbşə hazırlanan bütün şirniyyatlar mənə çox dadlı gəlir. Bu havuç dilimi denilən bir şirniyyat var. Onu da hazırlayırsınız? Bəli, hazırlayırız. O da çox dadlı bir şirniyyatdır. Onu dondurmayla. Maraş dondurması. Maraş dondurması. Bəh, bəh. Hələ paxlava hazır deyil. Mən artıq keçdim türk paxlavası, Maraş dondurması. Maraş dondurması da onda sizə Türkiyədən gəlir. Maraşdan gəlir. Bəli, bəli. Mən bu arada qoz köküsünə hissə-hissə yumurtaları əlavə edirəm. Tək-tək qarışdırıram. O kütləni istədiyim vəziyyətə gələnə qədər, o axıcılıq olana qədər yumurtanı əlavə edib. Yaxşı-yaxşı qarışdıracam. Və bizim artıq efirimizin birinci hissəsi yekunlaşdı. Biz reklamlara ayrılmalıyıq. Gözünüz bizdə olsun. Çünki ikinci hissədə möhtəşəm qoz köküsü və yanında parıltılı, ışıltılı bizim gözəl paxlavalarımız artıq hazır olacaq. Gözünüz bizdə olsun.
10 ildən çox Türkiyədə və Azərbaycanda sonsuzluğun müalicəsində çox yaxşı nəticələri və uğurlu əməliyyatları olan ginekoloq doktor Emin Haqverdiyev 8 mart tarixinə qədər müalicə və əməliyyat qiymətlərində endirim elan edir. Bu fürsətdən istifadə etmək üçün tələsin. Doktor Emin Haqverdiyev artıq əl çatandı. Qəbula yazılmaq üçün aşağıdakı nömrələrlə əlaqə yarada bilərsiniz. Emin Haqverdiyev, sizin ailə həkiminiz. Reklamlar bitdi, biz isə qaldığımız yerdən davam edirik. Mən burada artıq qoz köksünün içliyini hamısını hazır etdim. Göndərəcəm indi sobaya, 180 dərəcəlik sobaya. Öncədən qızdırdığım zəlbətdəki 6-3 rejimdə gözəl şəkildə bişəcək. Və qoz köksündə mən nələr istifadə etdim? 1 kilo soğan ət çəkən maşından keçirirsiniz, suyunu qəşəng sıxırsınız. Alınmış kütləyə suyunu sıxdığımız soğan kütləsinə eyni ilə ət maşından keçirdiyimiz 300 qram qoz əlavə edirsiniz. 10 ədəd yumurta istifadə etdim. Şəhər yumurtası da kifayət qədər böyük ölçüdə də. Əgər kənd yumurtası istifadə etsəz, yumurta ölçüsünü, sayını daha da artıra bilərsiniz. 12 ədəd yumurta da olar. Mən hazırladığım ölçü kifayət qədər böyükdür. Böyük soba listində hazırlayacağım. Ancaq siz qeyd elədiyim ölçüləri ikiyə bölərək də, yəni yarım porsiyada hazırlaya bilərsiniz əlbəttə ki. Mən indi göndərəcəm qoz köksünü bişməyə. O vaxta qədər isə biz burada Elnur Usta ilə bərabər paxlava hazırlığına davam edirik. Usta, biz 5 dəqiqə reklam fasiləsində də gözlədik. Usta qeyd elədi ki, paxlava xəmirində kündələri ayırdıqdan sonra da xəmir tamamilə açılmaq üçün hazır vəziyyətdə olmalıdır. Rahat dinlənməlidir, bəli. Ki, həm o siz dediyiniz kimi elastikliyi yaxşı olsun. Çünki rahat açılsın, rahat rezinlik açılsın. Olmasın. Aha. Açılıb tavada rahat şəkildə yerləşdirmək üçün. Çünki usta bizdə reklam fasiləsində birini yoxladı. Dedi, biz birazca da gözləməliyik xəmirin dinlənməsi üçün. Bu, önəmli faktordur. Səbir etməliyik ona görə və üzərini streçlə biz bağladıq. Streç bir kağızla. Çünki, dedi, istəmirəm vurursun xəmir daha yumuşaq olması üçün mütləq şəkildə streçlə örtürsünüz. Və biz xəmirdə nələr istifadə elədik? İstəyirəm efirimizə yeni qoşanlar üçün qeyd eləyək. Çünki efirimizi qaçıra bilərsiniz. Paxlava xəmiri üçün nələr istifadə etdik? Yarım kilo un, yarım kilo bir un. Ədəd yumurta, 160 qram kərəyağı, əridilməmiş. Əridilməmiş və yumuşaq, otaq temperaturunda yumuşaqmış. Orta temperatur, otaq temperaturunda olsun, yoğurarkən rahat olsun. Rahat olsun, aha. 5 qram maya, 5 qram duz, 10 qram şəkər tozu. 10 qram şəkər tozu. Evet. Bu qeyd elədiyimiz bir ölçülər... Bir ədəddə simetan. Bir ədəddə simetan. Nə qədər neçə qram eləyəcək təxmini? 160 qram. 160 qram. Bu qeyd elədiyimiz ölçü yarım kilo unundan alınan, yəni bu evet. Listə təxminən bu ölçüdə bizə paxlava verəcək, düzdür mü? Bəzən xanımlar evdə paxlava aha. Hazırlayarkən xəmirdən artıq qalır ölçüləri aha. Bilmədikləri üçün. Onu stəkanla ölçə bilərlər. 2 stəkan una. 2 stəkan una. Bəli. Digər qatqı maddələrini əlavə edə bilərlər. Artıq qalan xəmiri isə onu kətə kimi hazırlayıb, arasında qoz nəkinkası büküb, yəni bişirə bilərlər. Yəni biz kündələri ayırarkən, bəzən gözə yarı ayırırıq, xəmir artıq qalır, onu bu formada dəyərləndirə bilərlər. Və yaxud da ölçünü 2-yə artırıb, 2 list paxlava hazırlaya bilərsiniz. Çünki bizdə adətlər qohumlarla birgə birləşirik, hamımız qonşular hətta paxlavanı hazırlayırıq. Çalışırıq ki, ölçü böyük olsun, hər ailəyə çatsın. Yəni bu dediyimiz ölçüləri də 2-yə vursaq, kifayət qədər gözəl paxlava əldə etmiş olacaq. Bir də mənim paxlavada diqqət elədiyim digər məqamlardan biri o üzərinin rəngi həm parlaq olsun, həm də çox qızarmış tünt olmasın. Onu necə əldə eləmək olar gözəl formada olsun deyə. Çünki sizin paxlavalar, remzolu paxlavaları yəni uzaqdan artıq ışıltısı kifayət, rəngi çox qəşəng olur. Bəli, bizim paxlavaların rəngi. Onun rənginin o cür olması yumurta fərqidir. Yumurta. Kənd yumurtası, bəli. Kənd yumurtası daha effektli olduğu üçün kənd yumurtasından istifadə olunur. Aha. Və onun üzünün yumurtasının çəkilmə prosesi çox önəmlidir. Ustalıq tələb edir. 10 ədəd kündə etdi. Kündələrdən biri daha böyükdür alt təbəqəsi üçün, digəri üst təbəqəsi, digər 8 hissə isə artıq orta laylar üçün. Yəni 10 qatlı bir paxlava əldə eləmiş olacaq. Aha. Biz paxlavanı yaymağa başlayaq. Mən də burada. Əvvəlcə biz paxlavanın tavasını yağlayırıq. Sizcə paxlava hazırlayarkən yumru ölçülü qablarda, dairəvi qablarda hazırlamaq məqsədə uyğundur, yoxsa belə bu formada düzgün olur? Ev üsulunda yumru qablarda daha rahatdır. Daha rahatdır, kəsiminə görə yəqin ki, itkiyə getmək. Xəmirin açımına görə.
Ama kesimine göre kvadrat tavalar daha məqsəd olur. Düz deyirsiniz, yani yumru açmak daha asandır. Nəinki sizin bu açacağınız formada. İndi paxlava kəsimlərini əvvəllər xanımlar problem yaşayırdılar. İndi internetdə çoxlu sadə üsulları var. Paxlava kəsiminin gül formasında dediyimiz dairəvi qablarda çox asan xanımlar artıq kəsə bilir. Kiçik ölçüdə. Bu arada mən də kənarda köküsünü əlavə edirəm soba qabına. Mən ustaya fikir verirəm, onu usta belə havadan atır. O nəyə əsasəndir? Mənə usta reklam vasitəsində izah elədi ki, biz nişastanın da xüsusilə türk baxlavası hazırlayarkən nişastanı xüsusi diqqətlə atırıq. Çünki bütöv şəkildə düşən nişasta xəmiri parçalaya bilir. Parçalayır, çürüdür bəli. Çürüdür. Ona görə xüsusi diqqətlə, yəni onun atılması belə önəmlidir. Mən də möhtəşəm burada hazırladığım qoz köküsünü, ölçüsü çox böyük hazırladım. Bəzən qoz köküsünə qabartma tozu, soda və s. belə ingredientlər əlavə olunur. Onlar yoxdur, yəni qoz köküsündə istifadə olunmur. Mən göndərim kükümü sobaya, paxlava ilə davam edək. Yüksəşdat dərəcə, hətta birazca da artırdım 190 dərəcəyə sobanın dərəcəsini. Biz artıq, səhv eləmirəmsə, 3-cü qatı da əlavə elədik. Bəli. Alt qatı çıxmaq şərti ilə 3 qatı artıq etmişik. Hər qata siz yağ əlavə edirsiniz, düzdür mü? Hər qata yağ əlavə edirik, ancaq çox miqdarda olmamalıdır. Əgər hər qata çox miqdarda yağ əlavə ediriksə, biz bunu sobadan çıxarıb kəsdiyimiz zaman üstünə yağ əlavə edəcəyik. O zaman həmin yağı miqdarını biraz azaldacaq. Yəni o... Ki pişərkən naçinka içərisinə çıxmasın çölə. Hə, o çox yağlı olanda naçinka çıxır. Bəli, qaynıdır, naçinkanı çıxarır. Siz mən baxıram, çox belə yüngül toxunuş edirsiniz xəmirin üstünə yağı. Çox yağlı olmur. Yağlı paxlavalar həm də ağır olur. Bəli. Bu formada olanda, yəni yerində çox qəşəng. Ustaya bu arada bizdə burada işləmək biraz daha çətindir məncə. Çünki yer olaraq daha sıxdır. Həm dardır, həm burada sobanın istiliyi var. Soba düzdür, istiliyi. Xəmiri qurudur. Xəmiri qurudur. O da parçalayır ona görə. Bəli. Yo, yenə də qəşəngdir, çox sərgəli alınır. Mən Rəmzəoğlu səhifəsində baxanda şirniyyatlara antifıstıqlı şirniyyat. Məncə bir gün onu hazırlayaq, ancaq burada usta qeyd elədi ki, çətin olar o xəmir açmaq. Bəli. Həm məkan olaraq. Bəlkə bir gün sizə qonaq gələrəm, siz hazırlayarsınız, mən baxaram orada. İnşallah, buyurun, dəli, nə vaxt istəyirsiniz? Bizdə açıq qapıdır. Açıq qapı? Bəli. Artıq paxlavanın ən üst qatındayıq. Bəli. Üst qatını birinci alt hissəsini nazik açırıq. İki qat olacaq ən üst hissəsi. Bəli. Hə, siz qəşəng onu nazik şəkildə açdınız. Yağlayacaq arasını. Siz o zaman bu hissəni, artıq qalan hissəni kəsmirsiniz də onu. Kəsib çıxardacaq. Kəsib çıxardacaqsınız, hə. Sonuncu. Xanımlar da evdə edərkən bunu kəsib çıxarsınlar. Daha sərgəli olsun deyə. Daha sərgəli olsun. Hə, o qatlar çox qəşəng görünür o zaman. Yəni, çıxarmaya da bilərlər, çünki o kənarda qalır. Onsuz da o atxoddur, yəni. Artıqdır. Artıq olduğu üçün mən çox vaxtı çıxarmıram. İndi burada şərait olmadığı üçün mən onu tam rahat şəkildə aça bilmədim. İnandırım sizi, mən artıq bu efirdən sonra, bilmirəm, izləyicilər də mənimlə eyni fikirdədir. Evə gedib paxlava hazırlamaq istəyirəm. Həvəsə düşdüm o. Bir dərs kimidir yəni bu? Kulinariya dərsi. Milli mətbəximizin kənarlarını yaxşıca bastırırsınız. Bastırırıq ki,
Bu her tarafı eyni olsun. Eyni olsun. Gör necə ince qatdı bu qoz hissə görünür. Həm yağa görə. Görürsünüz necə yaxından çəkiləndə görünür. Bəli. Üst qatına həm də qozu az vururuq. Siz belə qəşəng bastırmısınız ha. Adətən evdə xanımlar paxlava bişirərkən onun kənarlarının açılmasından şikayətlənir. Kənarlarını onlar bu şəkildə saxlayır. Onu bir bıçaqla biz içinə yığacağıq. Baxın mənim qoz kükürsü də artıq hazırladığım. Bunu tərs üstünə çevirəcəm. Sadəcə istəyirəm biraz ilk hissəliyi çıxsın. Tərsinə çevirəcəm. Alt hissəsi daha səliqəli, düz olduğu üçün o hissədən elə paxlava formasında da kəsəcəm. Biz artıq keçdik paxlavanın sonuncu mərhələsinə. Yumurta sarısını əlavə edirsiniz. Və usta qeyd edir ki, yumurtanın ağını sarısından xüsusi ələk vasitəsilə keçirin ki, ağ ümumiyyətlə heç qalmasın. Düzdür mü? Qalmasın. Aha, indi mən həmişə ağını sarısından belə ayırıram. Ayırıram. Keçirməmişdim. Ələyi burada tutacaqsınız. Hı-hı. Bir də onu mən qeyd edim. Paxlava kəsilən zaman xanımların ən çox əziyyət çəkdiyi məqamdır. Paxlavanın üz qatının qaçması. Qaçması, hə. Bəli. Onu hazırlayan kimi kəsməyin. Ya üstü açıq şəkildə gözlədib 5-10 dəqiqə qurutmalıdırlar ya da ki, soyuducuya qoyub dondurucuya. Aha, dondurucuya 3-5 dəqiqə bərkidə bilərlər, yəni donması üçün. Birbaşa kəsilməsin. Birbaşa kəsilməsin deyə. Bir fırça vasitəsilə. Ələkdən keçməlidir. Hə, tam ağı... Mayası düşməsin deyə. Bu arada mən qoz köküsünü də burada doğramağa başlayım. Biz onu soyuducuya qoyaq. 2-3 dəqiqə. 2-3 dəqiqə. O zamana qədər mən kökünü artıq kəsib servis boşqabına düzmək istəyirəm. Şərbət hazırlanmasına. İndi şərbətin hazırlığına keçirik. Yarım stəkan suya. Yarım stəkan su. 1 stəkan şəkər tozu əlavə edirik. 1 stəkan şəkər tozu. Bu şəkər tozunu biraz azaltmaq olar, yoxsa yox. O istəyə görədir yəni. Hə, çünki az olanda məncə daha elə bir yüngül olur. Paxlavadır da indi, qazı daha şişirmiş. Qazı mən sizin üçün yandırırım. Limon dilimi əlavə edirsiniz şərbətə, yoxsa yox? Bəli, limon dili əlavə edəcəyik. Şərbət artıq qaynayır. Biz limon suyunu əlavə edirik. Burada nə qədər limon suyu var? Bir limondur, diri limonun. Bütöv limonun suyu. Suyu da ancaq hamısını əlavə etməyəcəyik. 2 xörək qaşığı. 2 xörək qaşığı kifayətdir. Evdə limon duzundan da istifadə edə bilərlər. 5 qram limon duzu. 5 qram. Bir çay qaşığı. 5 qram çoxdur, 3 qram limon duzu. 3 qram hətta. İstifadə edə bilərlər. Bu limon duzunu ona görə əlavə edirsiniz ki... Xarlamasın. Xarlamasın. Xarlamasın, bəli. Altını söndürəm. Artıq söndürə bilərik. İndi keçirik əsas paxlamanın kəsimi hissəsinə. Bəli. Xəkkeşin köməkliyi ilə... Xəkkeşin köməkliyi ilə 4 cm-la bir... 4 cm. İşarə qoyub kəsəcəyik. Birinci işarə qoyuruq, düzdür mü? Kənarlarını çıxardırıq. Şablon qəliblər var. Onlardan da istifadə edə bilərlər. Baxın, diqqətlə, yaxından çəkirik. Bütün paxlavaların kənardan 4 cm-lik uzunluqda yerini işarə qoyuruq. Düzdür olsun. Çox incə. Yəni, xəmri parçalamayacaq şəkildə əlbəttə ki. Bəli. Başlaya bilərik. Birinci işarələr qoyulur. Bəli.
yüngül kəsim. Görün necə sərgəli çıxacaq. İndi üzərinə yumurta sarısı, yumurta sarısını, bayaq ələkdən keçirdiyimiz yumurta sarısını əlavə edirik. Bayaq bizə usta qeyd elədi ki, önəmlidir o yumurta sarısının əlavə olunma hissəsi. Çünki mən dedim, rəng hamısında eyni gözəllikdə, eyni formada, ideal rəngdə olması üçün nə etməliyik? Yumurta sarısının vurulma mərhələsi önəmlidir. Hər tərəfinə bərabər şəkildə... Bərabər şəkildə belə yumurta vuracaq. Belə fırçanın olması ama çox qəşəngdir. Məncə paxlava bişirmək üçün ən ideal belə qalınlıqda fırçanın olmasıdır. Bəli. Fırçadan da çox önəmlidir. Fırça var ki, rahat deyil. Paxlavanın üzərində iz qoyur. İz qoyur, onu deyəcəkdim. Fırça yumşaq olmalıdır. Çünki sizdə baxıram necə qəşəng bərabər şəkildə yayır. Biz paxlavaları artıq sobadan çıxardıq, 190 dərəcəlik sobaya qoymuşduq. Üst hissəsi usta qeyd elədi ki, birazca qızarıb saralana qədər bişiririk, daha sonra sobadan çıxarırıq. İndi usta yenidən o kəsim hissələrini, kəsdiyimiz hissələri yenidən kəsəcək və üst hissəsini yağlayacaq. Düzdürmü? Bəli. Fırça vasitəsilə qaşıqla artıq edəcəksiniz, çünki qoz yerləşdirmişik. Kəsdiyimiz hissələri yenidən ikinci dəfə kəsirik ki, daha səliqəli şəkildə çıxsın. 20-25 dəqiqə sobada. 20-25 dəqiqə sobada, 190 dərəcəli sobada qaldı. Üstünü görürsünüz, bir azca qızarıb, saralıb. Saralıb. Çox az qızarma var, əsas saralmış xəmir. Gözü saralmış vəziyyətdə kəsinib. Kənarları da kəsirsiniz ki, rahat çıxsın. Kənarları da. Aha. Bir az gec kəsəndə o ola bilər ki, qalxıb partlayır. Hə, ona görə vaxtında çıxartmaq lazımdır. Vaxtında çıxarmaq lazımdır, bir az tez. Və sonra 15 dəqiqə əlavə edirik. 15 dəqiqə sonra çıxardıb təkrar baxırıq. Qızarmayan hissələrinə, üzərinə şərbət, gözü miqdarda şərbət çəkirik fırçayla. Hər tərəfi tam şəkildə qızarsın, həm də parlaqlıq olsun. Nə qədər edirik? Nə qədər yağdır? Təqribən 150 qram. 150 qram ərimiş kərə yağı. Bəli. Çox olarsa qaynayıb içərisindən çıxa bilər. Naçinkanı çölə çıxarır. Siz indi kəsikləri bir də gedirsiniz ki, o yağ səliqəli şəkildə qatlara keçsin. Artıq göndəririk yenidən 190 dərəcəlik, düzdürmü? 190 dərəcəlik sobaya. Alt üst rejimdə bişiririk. Paxlavaları artıq ikinci dəfə sobadan çıxardıq ki, şərbəti çəkirik. Hər tərəfi bərabər şəkildə qızarsın, düzdürmü? Bərabər şəkildə qızarsın və parlaqlıq olsun deyə. Parlaqlıq olsun deyə. Buna belə fırçayla şərbət çəkirik üzərinə. Aha. Şərbəti çox etmək olmaz bu. Çox etmək olmaz. Çünki? Çünki
ehtiyac yani yoktur. Şerbet en son merhalede verilir. Hı -hı. İçerisinde şerbet pişerken yani o sakız kim olmasın. Sakız kim olmasın. Böyle. Böyle ancak parlaklık elde edilmiş olur. Böyle hem parlaklık olur. Hem de yaxşı kızarmasına kömək edir, tez kızarır, içinin qozu qaralmır, yanmır. Hə, içinin qozu qaralmır əsas məsələ. Bir tərəfi, məsələn, tutaq ki, sobada problem var. Sobada problem var, gördüyünüz kimi bizdə də o problem oldu. Yəni, bu tərəfi daha çox qızarıb, ona görə də biz... Yəni, bu evdə istifadə elədiyimiz sobalarda olur ki, bir tərəf istəyir, daha çox vurur. Bəli. O zaman belə çıxarırıq. O zaman çıxarırıq. Həm tərs, həm... digər tərəfinə çeviririk sobada olduğu müddətdə. Həm... Ona görə həm də üzərinə şərbət çəkirik və ən son mərhələdə xanımlar görsə ki, bir tərəfi daha çox qızarıb, bir tərəfi ağ qalır. Burasında kardon bir kağız qoya bilərlər, burasında təkrar şişirə çəkib sobaya qoya bilərlər. İndi göndəririk yenidən sobaya. Yenidən sobaya. Artıq paxlavalarımız da gördüyünüz kimi çox qəşəng qızarıb üzəri. İndi şərbətini artıq tökmək zamanıdır. Şərbətini əlavə edirik. Və bugünkü efirimizin də artıq sonuna yaxınlaşdıq. Əla, çox bilgili, öyrədici, maraqlı efirimiz oldu. Mənə çox xoş oldu sizinlə bir efir aparmaq. Çox şey öyrəndim ustadan. Paxlava ilə bağlı. İnşallah növbəti efirlərimizdə də sırf Türk paxlavası, digər Türk şirinliyyatları ilə bağlı sizi efirimizdə yenidən qonaq kimi görmək istəyərik. İnşallah böyük məmnuniyyətlə biz də gələrik. Çox sağ olun dəvətimizi qəbul etdiyiniz üçün bizə belə gözəl paxlava da hazırladınız. Bu arada əlbəttə ki, qoz kükisini unutmuruq. Çox ləzzətli, dadlı qoz kükisində reseptini bugünkü efirimizdə paylaşdıq. Ümidvaram ki, efirimiz sizin üçün faydalı, yararlı oldu. Bizi efirimizə əgər qaçırmışsınızsa, recepti yenidən gözdən keçirmək istəyirsinizsə, YouTube kanalımıza keçid edirsiniz İş Medianın, oradan efirimizi yenidən izləyirsiniz. Məni isə Instagram səhifəmdən Zula Altdan Xətt Kitchen izləməyi unutmursunuz. Biz artıq sizinlə sağollaşırıq. Sizə xoş, gözəl həftə sonu, gözəl istirahətli həftə sonu arzu edirəm ki, növbəti həftə iş həftəsinə bol enerji ilə hazır olasınız. Sağ olun, salamat qalın. Bayrama xoş əhval ruhiyyə ilə hazırlaşmağı da unutmayın. Özünüzə yaxşı baxın. Xüsusi sponsor, uzman ginekoloq Emin Haqverdiyev.